Salam əzizlər, bu videoda ən dadlı ərişdə şorbasının reseptini sizlər üçün paylaşacağım. Ərişdə şorbası da ki, qışın ən mükəmməl yeməklərindən biridir. Əvvəlcə bir stəkan lobyanı qaynadıb pişirəcəm. Dörd tikə sümüklü qoyun ətini də qaynadıb pişirirəm. Qaba 2 stəkan əla növ un əlavə edirəm. Üzərinə 1 çay qaşığı duz əlavə edirəm. Üzərinə 1 stəkandan biraz az su əlavə edirəm. Xəmirimə cəmi 150 ml su əlavə etdim. Ərişdən də ki, mütləq əla növ undan hazırlamaq lazımdır. Ərişdə şorbası üçün xəmiri bu cür baxın, belə bərk yoğurmaq lazımdır. Xəmiri 10 dəqiqə gözlədirəm ki, rahat yayıb asa bilək. Qaynayan ətin suyuna 1 çay qaşığı duz əlavə edirəm. Lobyalar da qaynayıb pişəndən sonra suyunu süzürəm. Xəmirimin də üzərinə un səpib, oxlaq vasitəsilə yayıb genişləndirəm. Xəmirin də qalınlığı bu naziklikdə olmalıdır. Sonra xəmirin üzərinə un səpirəm. Xəmiri bu cür qatlayıb yenə də üzərinə un səpirəm. Ərişdə şorbamız üçün ərişdəni də bu cür nazik kəsirəm. Ərişdələri də əlimlə bu uzunluqda qopardıram. Doğradığım ərişdələri də soyuducuda gözlədirəm. Ətlər bişdikdən sonra sudan çıxardıram. Sonra da ətin suyunu süzürəm. Ətin də suyunu şorbamızın içərisinə əlavə edəcəm. Sonra da 1 ədəd soğan doğrayıram.
Qazana da 3 litr su əlavə edirəm. Suya 1 yemək qaşığı duz əlavə edirəm. Qazana 6 ədəd balaca soğan əlavə edirəm. Və 15 ədəd az turşu olan cavalı qurusu əlavə edirəm. 8 dənə də ərik qurusu əlavə edirəm. Ətin suyunu da qazanın içərisinə əlavə edirəm. Sonra qazanın qapağını örtürəm, soğanla meyvə quruları bişsin. Tavaya 3 yemək qaşığı kərə yağı əlavə edirəm. Qaynatdığım qoyun ətlərini tavaya yerləşdirib qovururam. Sonra doğradığım soğanı əlavə edib ətlə bir yerdə qovururam. Bir yemək qaşığı pomidor pastası əlavə edib yaxşı qovururam. Yeməyin də suyla bir çömçə əlavə edirəm sovuzumuza. Qaynadıb bişirdiyim lobyaları da əlavə edirəm qazana. Hazırladığım sovuzu da əlavə edirəm qazanın içərisinə. Sovuzu yerləşdirdikdən sonra yaxşı qarışdırıram ki, hamısı qəşəng qarışsın bir-birinə. 1 çay qaşığı da qara istot əlavə edirəm. 1 çay qaşığı çəylik otunu əlimlə ovub əlavə edirəm qazanımıza. Sonra qazanımızın qapağını da örtüb 5 dəqiqə bişiririm. Kəsdiyim ərişdələri də az-az əlavə edib qarışdırıram. Ona görə ki, hamısını birdən-birə yerləşdirsək, yapışar bir-birinə. Ərişdələri qazana əlavə etdikdən sonra təxminən 10 dəqiqə bişiririk. Ərişdələrin də bişməsini nədən bilirik? Suyun üzərinə çıxır, onda bilirik ki, tam bişibdir, ocağın üzərindən yeməyimizi götürürük. Bir dəstə də keşniş doğrayıram. Ərişdələr də qəşəng bişib çıxıb yeməyin üzərinə, keşnişi də üzərinə əlavə edib qarışdırıb götürürəm. Ərişdə şorbasını çəkirəm boş qablara. Ərişdə şorbası da adətən soyuq havalarda bişirilən bir yeməkdir. İnsan üçün də həddindən artıq faydalı bir şorbadır. Ərişdə şorbasını da bu reseptindən hazırlayın, dadına heyran olasınız. Bu ləzzətli ərişdə şorbası haqqında da fikirlərinizi bildirə bilərsiniz. Özünüzə yaxşı baxın, sağ olun.